Buram olmaz. 22 qalsın biz o hadisə. İcazə kimdən alaq? Siz deyin. Yox, icazəni kimdən alaq? Çoxun sənədi olmaz. Bir dəqiqə siz bizə nə qışqırmayın. Bir dəqiqə bura baxın. İcazəni kimdən almalıyıq? Söz soruşuram. Hadisədir çəkməliyik. Vəssalam. Aa, gəl. Yox bir. Eşitdim ki, deyir özünü atar, özümü atacağım. Ayrı şey demir. Öz özünə deyir. Vəssalam. Belə tanımırsınız həmin adamı? Yox. Bəlkə də bina sakini 31 yaşlı kişinin dediklərini ciddiyə alsaydı, səhəri intihar xəbəri ilə açmazdıq. Bina sakinləri ilə söhbət əsnasında öyrəndi ki, intihar edən Nicat Vəliyev əməli barədə əvvəlcədən yüz ölçüb bir biçib. Qohumugilə gəlmişəm adı ilə binaya daxil olan gənc ölmək üçün ən yüksək mərtəbəni seçib. Bəlkə də sağ qalmaq şansı olmasın deyə Nicat Vəliyev əvvəlcə sonuncu, yəni 23-cü mərtəbəyə qalxıb, amma oradan özünü atmaq üçün yeri olmadığından bir mərtəbə aşağıya düşüb. Özünü binadan atan Nicat hadisə yerində dünyasını dəyişib. Onda deyək ki, mərhumun qonaq gəldiyi deyilən evi isə heç kim tanımır. Qonaq gəlib deyirlər, düzdür? Buranın adamı duyur axı. Hadisə ilə bağlı ətraflı məlumat toplamaq üçün binanın 22-ci mərtəbəsinə qalxmaq istəsək də təzyiqlə üzləşdik. Bizi binaya daxil olmağa qoymayan kimdir? İcazəni kimdən almalıyıq? Söz soruşuram. Hadisədir çəkməliyik. Vəssalam. Aa, gəl. Yox bir. Binanın qapısı çəkilişə icazə verməsə belə biz hadisə baş verən 22-ci mərtəbəyə qalxa bildik. Əvvəlcə bura çıxıb, daha sonra burdan da özünü aşağı atıb. Özünü 22-ci mərtəbədən atan gənc, baxın gördüyünüz bu maşının üstünə düşüb, maşın yararsız vəziyyətdədir, gəncin qanı isə hələ də maşının üstündədir. Gəncin özünü atdığı yerdə onun telefonunun qırılmış hissələri də gözümüzdən yayınmadı, mərhumun qanı hələ də yerdə idi. Bir yaşlı Nicat Vəliyevin canına qəsd etməsinin səbəbləri hələlik məlum deyil. Faktla bağlı Cinayət Məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılıb araşdırma aparılır. Hürü Əliyeva, Samir Göylərli, Space.